Bakı metrosunda nə baş verib? Sərnişinlər niyə stansiyaya buraxılmayıb? İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumat təqdim edəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xəbərlərin saat 12 buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Əvvəlcə anonsları nəzər salaq. Makronun yaxın şərqdəki ikiyüzlülüyü Fransa prezidenti İsrailin yanında durub Livanı necə müdafiə edir? Bakı metrosunda təhlükəli vəziyyət yarandı. Nizami stansiyasına giriş bağlandı. Eləcə gətdilər, öyle sarı torpaq döydülər, pisodan onları da qutardı, getdi. Güya ki, yolu təmir elədilər. Qazağın dəmirçilər kəndinin qəzalı körpüsünə niyə hələ də baxan tapılmır? Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan arasında İstanbulda 3+3 regional məşvərət platforması çərçivəsində görüş keçirilib. Bu barədə Azərbaycanın Xarici İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, tərəflər sülh və dövlətlər arası münasibətlərin qurulması haqqında sazişlə bağlı danışıqları davam etdirib, ən qısa zaman ərzində onun yekunlaşdırılması və bağlanması üçün daha çox səy göstərmək istiqamətində razılıq əldə ediblər. Tərəflər Türkiyənin qonaqpərvərliyini təqdir ediblər. Fransadan ölkəmizə qarşı əsassız bəyanatların ardı arası kəsilmir. Güya Azərbaycan Ermənistana münasibətdə beynəlxalq hüququ pozub. Rəsmi Parisin bu cür qərəzli yanaşmasına Bakıdan cavab verilib. Azərbaycan dünyanın bir çox yerlərinə münasibətdə xarici siyasəti iflasa uğramış Fransanın bölgəmizdə destruktiv fəaliyyətinə son qoyulmasını bir daha tələb edir. Bu, Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ayxan Hacızadənin Fransanın Avropa və Xarici İşlər Naziri Jean-Noël Baronun Azərbaycan əleyhinə səsləndirdiyi fikirlərə dair şərhində bildirilib. Qeyd olunub ki, Fransanın Avropa və Xarici İşlər Nazirinin France Inter kanalına müsahibəsi zamanı Azərbaycanın Ermənistana münasibətdə beynəlxalq hüququ pozduğunu bildirməsi bu ülkənin Azərbaycana qarşı növbəti əsassız və qərəzli münasibətinin beynəlxalq hüquqa dayaz və səthi yanaşmasının göstəricisidir. Vurğulanıb ki, Azərbaycan bütün addımlarında beynəlxalq hüququ və ədaləti əsas götürüb. Fransa prezidenti Emmanuel Macron və komandasının yarıtmaz, uğursuz siyasətinin nəticəsidir ki, hazırda bu ölkə əvvəlki mövqelərini beynəlxalq nüfuzunu itirib. Afrikada keçmiş müstəmləkələrdən qovulması azmış kimi, indi də yaxın şərqdəki uğursuzluqları rəsmi Parisi çətin vəziyyətə salıb. Özünü güya bölgədə söz sahibi kimi göstərmək istəyən Macrona heç Fransada qulaq asmırlar. O ki qala yaxın şərqdə. Özünü Napoleon Bonaparte və Charles de Gaulle-a bənzətməyə çalışan Fransa prezidenti Emmanuel Macron xarici siyasətdə ardıcıl səhvlər etməkdə davam edir. Fransa tarixinə ən aciz dövlət başçılarından biri kimi düşən Macronun 44 günlük müharibədən sonrası Cənubi Qafqazdakı siyasəti fiyaskoya uğradıqdan sonra indi də yaxın şərqdə mən də varam deməyə başlayıb. Macron bu regionda elə siyasət aparır ki, öz hökumətinin nümayəndələri belə prezidentin hərəkətlərini izah etməkdə çətinlik çəkirlər. Belə ki, Yelisey sarayının sahibi öncə İsrailin Livanı bombalamasını pisləyib və hücumun dərhal dayandırılmasını tələb edib. Hətta İsrailə silah satışını dayandıracağını da bildirib. Ardınca isə İsrailin baş naziri Benyamin Netanyahu-ya zəng edərək, Fransanın hər zaman İsrailin yanında olduğunu bildirməklə, Hizbullahın İsrailə endirdiyi zərbələri pisləyib. Napoleon və De Gaulle ola bilməyən Macron, görünür bu dəfə özünü Talleyrand kimi sınanmaq qərarına gəlib. Fransa Livana ona görə dəstək verir ki, bu ölkə Fransanın keçmiş müstəmləkəsidir və hazırda da yaxın şərqdəki əsas istinadgahıdır. Rəsmi Paris bu yolla Livan xalqının könlünü almaq və burada möhkəmlənmək istəyir. İsrailin Livana endirdiyi zərbələr nəticəsində ölkənin müxtəlif şəhərləri, o cümlədən paytaxt Beyrut, darmadağın olub. Atəşkəs əldə edildikdən sonra Livanda böyük tikinti işləri görülməlidir. Fransa hökumətinin əsas hədəflərindən biri də ölkə yenidən qurulduqdan sonra prosesə fransız şirkətlərini cəlb edərək buradan da böyük gəlirlər əldə etməkdir. Macron həm də bu yolla Fransanın azadlıq tələb edən müstəmləkələrinə də gözdağı vermək məqsədi güdür. Fransa göstərmək istəyir ki, onun çəkildiyi yerlər xarabalığa dönür. Ancaq buna rəğmən, özü hər zaman keçmiş müstəmləkələrinin yanındadır. Təbii ki, Macronun aldadıcı canfəşanlıqlarına baxmayaraq,
Yaxın Şərqdə bugünkü faciələrin əsas səbəbkarlarından birinin də məhz Fransa olduğu heç kəs üçün sir deyil. Bu ölkə vaxtilə bölgədə ən çox müstəmləkə sahibi idi və bu xalqları istismar edərək onların bu hallara düşməsinə səbəb olub. Fransa bugün də əlini regiondan çəkmək istəmir. Bu ölkənin keçmiş koloniyaları ilə münasibətləri haqda təsəvvür yaratmaq üçün yalnız Əlcəzairdəki soyqırımları yada salmaq kifayətdir. Özünü humanizmin anası kimi qələmə verən Paris buna görə hələ də cavab verməyib. Emmanuel Macronun Livana dəstək bəyanatından dərhal sonra Benjamin Netanyahu'ya zəng edərək dəstək ifadə etməsi isə Qərbin digər ölkələri və Yahudi lobbisinin qəzəbini üzərinə çəkməmək üçün atdığı addımdır. Macron göstərmək istəyir ki, onun digər Qərb ölkələri ilə bu məsələdə heç bir fikir ayrılığı yoxdur. O da Amerika Birləşmiş Ştatları və digər dövlətlər kimi bu məsələdə İsraili müdafiə edir. Fransa prezidentinin üçüncü oyunu isə güya bölgədə münaqişəni dayandırmaq üçün səylər göstərməsi ilə bağlıdır. Macron İran prezidenti Məsud Pezeşkiyana zəng edərək İranın İsraillə münasibətlərini müzakirə edib və İranlı həmkarına düşmənçiliyi dayandırmağı məsləhət görüb. Pezeşkiyan isə əvəzində Macrona İsrailin qarşısını almağı xahiş edib. Maraqlıdır ki, Fransa mətbuatı Macronun Pezeşkiyanla danışığının ancaq ilk hissəsinə fokuslanıb. İran prezidentinin ona verdiyi cavabın isə üzərindən keçilir. Fransanın digər qərb ölkələrinə nisbətən İranla yaxın münasibətləri qoruyub saxladığı məlumdur. Ancaq bu ölkənin yaxın şərqdəki savaşı dayandırmaq gücündə olmadığı da faktdır. Əlbəttə ki, bunu elə Macronun özü də bilir. Sadəcə olaraq rəhbərlik etdiyi ölkənin fövqəl dövlət görüntüsünü yaratmağa çalışır ki, bu da olduqca gülünc görünür. ...44 günlük zəfər yolumuzun xronologiyasına təqdim etməyə davam edirik. 2020-ci il oktyabrın 19-unda düşmənə sarsıdıcı zərbələr indirildi. Ermənistanın yüksək rütbəli hərbçiləri məhv edildi. Bundan başqa, müzəffər ordumuz Cəbrayılın 13 kəndini işğaldan azad etdi. İkinci vətən müharibəmizin 23-cü günündə daha nələr yaşandı? Sıradakı materialdan biləcəksiniz. ...2020-ci ilin 19 oktyabrı, 44 günlük dastanın 23-cü günü. Qüdrətli ordumuz Zəfər kitabının bu vərəqini də qələbə xəbərlərlə taclandırır. Cəbrayılın Soltanlı, Əmirvarlı, Maşanlı, Həsənli, Əlikeyxanlı, Qumlaq, Hacılı, Göyərçin Veysəlli, Niyazqullar, Keçəl Məmmədli, Şahvəlli, Hacı İsmayıllı, İsağıl kəndləri işğaldan azad edilir. Bu müjdəni də Prezident İlham Əliyev öz sosial şəbəkə hesabından verir. Təbii ki, bu qələbəni əldə etmək heç də asan olmur. Gecə boyu cəbhənin Ağdərə-Ağdam, Füzuli-Hadrut-Cəbrayıl istiqamətlərində və Araçay boyu müqavimət göstərməyə cəhd edən düşmənin müdafiə mövqelərimizi, həmçinin Göranboy, Tərtər və Ağdamı ağır artilleriya atəşinə tutur. Ordumuz düşmənin yüksək rütbəli hərbçilərlə daxil olmaqla canlı qüvvəsini, xeyli sayda hərbi texnikasını məhv edir. Ermənistan silahlı qüvvələrinin bir neçə alayı döyüş mövqeyini ataraq geri çəkilir. Döyüş meydanından, həmçinin Qarabağdan qaçan ermənilərin qarşısını almaq üçün yollarda postlar qurulur. Silahlı qüvvələrimiz həm hərbi güc, həm də mənəvi-psixoloji cəhətdən düşməndən qat-qat üstün olsa da, illərdir davam edən münaqişənin danışıqlar yolu ilə həlli üçün düşmənə yenə də şans verə bilərik. Bu barədə Prezident İlham Əliyev Rusiyanın TASS informasiya agentliyinə müsahibəsində bildirir. Знаете, в данном случае первостепенно является политическая воля руководства. Bilirsizmi, indiki halda birinci dərəcəli məsələ Ermənistan və Azərbaycan rəhbərliklərinin siyasi iradəsidir. Bizim tərəfdən bu iradə var. Mən bu gün öz mövqeyimizi bir daha təsdiq edirəm. Özü də bunu elə bir vaxtda təsdiq edirəm ki, işğal altında olan ərazilərdə daha 13 yaşayış məntəqəsinin azad olunması bu gün elan edilib. Elə bir vaxtda ki, erməni ordusu əslində fiyaskoya uğruyur. Azərbaycan döyüş meydanında öz üstünlüyünü nümayiş etdirir. Lakin bununla belə biz, qan tökülməsinin davam etməsini istəmədən, insanların həyatını qoruyub saxlamağı arzu edərək, bu məsələni siyasi yolla həll etməyə hazırıq. Желая сохранить жизни людей, мы готовы к тому, чтобы политическим путём этот вопрос решить. Azərbaycan nə qədər humanistlik göstərsə də, düşmən öz xislətindən əl çəkmir. Elə həmin gün Ağcabədi artilleriya atəşinə tutulur. Rayonun Yuxarı Qiyamətdinli və Qaraxanlı kəndlərində 25-dən çox ev dağıdılır. Tərtərin müxtəlif istiqamətlərdən atəşə tutulması nəticəsində rayonun Ələsgərli kənd sakini ağır xəsarət alır. Gün ərzində Tovuz, Daşkəsən, Tərtər,
Ağdam'daki yaşayış məntəqələrimizi, Göygöldəki mövqelərimiz mina atanlardan və iri çaplı silahlardan atəşə tutulur. Düşmən mənfur xislətini tam çılpaqlığı ilə nümayiş etdirsə də, xalqımızın qələbə əhval ruhiyyəsi yüksəkdir. İnanırıq və ümidliyik ki, tez bir zamanda torpaqlarımız yağlardan tam təmizlənəcək, müqəddəs arzumuza qovuşacağıq. Savaş başlayan gündən təkcə dostumuz olduğu üçün deyil, həm də haqlı olduğumuz üçün Azərbaycana mənəvi dəstəyini əsirgəməyən Türkiyədə qələbə çalacağımıza əmindir. Savaşın 23-cü günü Azərbaycana rəsmi səfər edən Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop da bunu vurğuluyor. Azərbaycan həm tarih, həm hüquq baxımından da haqlıdır. Biz sadece dost olduğumuz için değil, haklı olduğu için de Azerbaycan'ın yanındayız. Savaş zamanında da sivilleri hedef alan saldırılar savaş suçudur. Bugün, belki bugün değil ama yarın öbür gün ama mutlaka savaş suçu işleyenlerin yargılandığı bir dünyada yaşıyoruz. Bəli, biz haqq idik. Bizi müdafiə edənlər isə haqqın təəssüb keçiciləri. Əgər qardaş Türkiyə haqq savaşımızda açıq mövqe göstərməsəydi, bu işə başqa qüvvələr qarışa bilərdi. Eyni ilə həmin gün Prezident İlham Əliyevin Mustafa Şentopla görüşündə dediyi kimi. Zaten Ermənistanın məqsədi bundan ibarətdir. Onlar bu münaqişənin coğrafiyasını genişləndirmək istəyirlər və çox yanlış yoldadılar. Çünki görürlər ki, tək başına bizim karşımızda duruş gətirə bilmirlər. Döyüş meydanında biz onları məğlub edirik. Hər gün çox gözəl xəbərlər gəlir cəbhədən. Bugün səhər mən yeni köylərin azad edilməsi haqqında məlumat vermişəm. Və Azərbaycan ordusu zəfər marşındadır. Və bütün karşımızda duran vəzifələr, görevlər yerinə yetirilir. Dövlət başçısının da dediyi kimi, ordumuz zəfər paradına doğru sürətlə adımlayır və xalq olaraq çox qürurluyuq. Günün sonunda isə Cəbrayıl və Füzuli istiqamətlərində düşməndən ələ keçirilən hərbi qənimətlərin video görüntülərini izləmək isə bizi daha da qürurlandırır. Hansı ki, həmin silah-sursat, hərbi texnika, savaş bitəndən sonra paytaxt Bakının tam mərkəzində salınacaq, qənimətlər parkında sərgilənəcəkdir. Davam edirik. Bakı metrosunda tüstülənmə olub, hadisənin baş verdiyi nizami stansiyasına yanğın söndürənlər cəlb olunub. Bu səbəbdən qatarların hərəkətində yubanma da olub. Nizami 28 may tunel yol mənzilində qatar maşinisti tüstülənmə müəyyən edib, dərhal dispetçer mərkəzinə məlumat verib. Bakı metropolitinin normativ tələblərinə uyğun olaraq dərhal yüksək gərginlik çıxarılıb. Fövqəladə Hallar Nazirliyinin aidiyyəti qurumuna məlumat verilərək yanğın söndürmə qrupu dəvət edilib. Nizami stansiyası sərnişinlərin girişinə bağlanılıb. Tüstülənmənin mənbəyi dərhal müəyyən edilib. İşıqlanma kabelində tüstülənmənin qarşısı dərhal alınıb. Bununla bağlı sərnişinlərin və hərəkət təhlükəsi ilə bağlı hər hansısa bir negativ hal yaşanmayıb, 25 dəqiqədən sonra qatarların hərəkəti bərpa olunub. Nizami stansiyası sərnişinlərin girişinə açılıb, sərnişin təhlükəsi ilə bağlı hər hansısa bir problem yoxdur. Hal-hazırda hər iki xətt üzrə, yəni yaşıl və qırmızı xətlər üzrə qatarların hərəkətində qrafik üzrə intervallara uyğun olaraq bərpası istiqamətində tədbirlər görülür. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sabiq rəisi Tağı Əhmədov ötən gün 75 yaşında vəfat edib. O 1949-cu il fevralın 1-i Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunda anadan olub. 1998-2014-cü illərdə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətində rəhbərliyə edib. Tağı Əhmədov eyni zamanda 2022-ci ilədə Yeni Azərbaycan Partiyasının Yasamal rayon təşkilatının sədri idi. Dörd ay əvvəl necə idisə, elə indi də vəziyyət eynidir. Qazaxın Dəmirçilər kəndindəki körpü təhlükə saçmağa davam edir. Problemi işıqlandırdığımız o vaxtdan indiyə dək heç nə dəyişməyib. Yəqin hələ ölüm itim olmayıb deyə məsələ həllini tapmayıb. Gəlin görək, körpünün bu vaxta qədər qəzalı qalmasına səbəb nədir?
Üzərində dayandığım bu körpünün həm dəmir konstruksiyaları, həm də yol kənarında təhlükəsizlik üçün quraşdırılan bax bu məhəcərlər qəzalı vəziyyətdədir. Söhbət Dəmirçilər kəndini Qazaxın mərkəzi ilə birləşdirən bax bu körpüdən gedir. 4 ay əvvəl bu körpünün qəzalı vəziyyətdə olması ilə bağlı sujet təqdim etmişdi. 4 aydan sonra yenidən biz bu ərazidə çəkiliş edirik və bu ərazidə, yəni körpünün təmir olunması ilə bağlı heç bir dəyişiklik görmədik. Körpü yenə də qəzalı vəziyyətdədir, yenə də təhlükə saçır. Körpünün vəziyyəti acınacaq vəziyyətdədir, çətindir. Hər dəqiqə bax belə keçəndə oradan qorxuruq. Çünki orada hər bir dəqiqə hər şey ola bilər. Nə asfalt vuruldu, nə bir şey olundu. Çünki oranın hər dəqiqə bir hər bir şey ola bilər. Yəni çünki nəyin kimi biz burada marşrut gedir, marşrutda bizim uşaqlarımız gedir, ailəmiz gedir. Hər bir şey ola bilər. Gəlib baxmadı, heç kim baxmadı. Benim 4 ay əvvəl necə idi, indi də elədir. Aha. Eləcə ki, ətdilər oraya sarı torpaq döydülər, pis ödənə, onları qutardı, getdi. Gökyə ki, yolu təmir elədilər. Mövcud problemlə bağlı avtomobil yolları dövlət agentliyinə müraciət etdik. Qurumun mətbuat katibi Anar Nəcəfli körpünün əsaslı şəkildə təmiri ehtiyacı olduğunu təsdiqləyərək bildirdi ki, Bəli, söz gedən körpünün əsas şəkildə yenidən qurulmasına, bərpasına ehtiyac var. Müvəqqəti ərazidə bərpa işləri həyata keçirilib ki, körpü üzərində rahat, təhlükəsiz gediş-gəliş təmin olunsun. Amma əsas şəkildə yenidən qurulmasından bağlı artıq komissiya tərəfindən həmin körpüyə baxış keçirilib, layihə smetə sənədləri hazırlanıb, aidiyyət üzrə təqdim olunub, maliyyə vəsaitinin ayrılması gözlənilir ki, həmin ərazidə körpünün tam əsas şəkildə yenidən qurulması tərəfimizdən təmin olunsun. Dünyada ənənəvi enerji mənbələrindən yaşıl enerjiyə keçid müasir dövrün əsas hədəflərindən biridir. Azərbaycanda da bu sahəyə xüsusi diqqət göstərilir. Naxçıvan Muxtar Respublikasının yerləşdiyi əlverişli coğrafi mövqe və iqlim şəraiti burada ekoloji cəhətdən təmiz enerji istehsalına imkan verir. Media tur çərçivəsində jurnalistlər Muxtar Respublikada qurulan və istismar olunan müxtəlif alternativ və bərpa olunan enerji mənbələri ilə yaxından tanış olublar. İzləyək. Naxçıvan Muxtar Respublikası Dövlət Energetika Xidmətinin təşkil etdiyi mediaturun məqsədi 20 oktyabr Energetiklər günü ərəfəsində, həmçinin COP29 ərəfəsində mətbuatı Naxçıvan Muxtar Respublikasında olan alternativ və bərpa olunan enerji mənbələri ilə tanış etməkdir. Həmçində buradakı o yaşıl enerji potensialı haqqında məlumat vermək məqsədi ilə təşkil etmişik. Biz buradakı müəyyən təhlillər apardıqdan sonra məlum oldu ki, müxtəlif respublikada alternativ və bərpa olunan enerjinin payı xeyli yüksəkdir. Azərbaycanda bugünə olan alternativ və bərpa olunan enerjinin payı 14% təşkil edir, amma Naxçıvanda bu göstərici 55% civarındadır. İnvestorlar müxtəlif respublikaya ciddi maraq göstərirlər. Bunun səbəbi ondan ibarətdir ki, Naxçıvanda günəşli saatların miqdarı xeyli yüksəkdir. Bu deməkdir ki, eyni günəş panelləri müxtəlif yerlərdə daha fərqli nəticələr verir. Yəni, Naxçıvanda yerləşən günəş panelləri onların kapasiti faktor dediyimiz, yəni verimli əmsalı daha yüksəkdir. Olduğumuz ərazi Naxçıvan Külək Günəş Hibrid Elektrik Stansiyası 2020-ci ildən tikilib quraşdırılmışdır. Stansiyada 3520 ədəd 280 watt gücündə müasir tip alüminium çərçivəli günəş panelləri, 12 ədəd 10 kW gücündə külək turbinləri vardır ki, illik istehsal gücü 1,6 milyon kW saata yaxındır. Eyni zamanda Culfa rayonu ərazisində İllik küləyin gücünün 6-7.1 metr saniyə olduğunu nəzərə alıb, burada külək enerjisinin daha da inkişaf elətdirilməsi nəzərdə tutulmuşdur. 2022-ci ildə hər birinin gücü 30 kW olan 10 ədəd külək turbinləri deməli, bu stansiyanın yaxınlığında quraşdırılıb istismara verilmişdir. Belə dəyərli izləyicilərimiz, ölkədə, eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq.
Sizsə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabil yayımında Selkom və Bak Selekomda 10-cu, Citynetdə 18-ci, Connect TV-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də IP yayımda 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.